Ermənistan silahlı qüvvələri Kəlbəcər istiqamətində mövqelərimizi atəşə tutub. Kanal 13 xəbər verir ki, bu barədə Müdafiə Nazirliyi məlumat yayıb. İyunun 11-də saat 13:45-dən başlayaraq Vardenis rayonunun yuxarı Şorca yaşayış məntəqəsi ərazisindəki Ermənistan silahlı qüvvələri mövqelərindən Kəlbəcər rayonu istiqamətində yerləşən Azərbaycan ordusunun mövqeləri atıcı silahlardan mütəmadi atəşə tutulub. Məlumatda həmçinin deyilir ki, Azərbaycan ordusunun şəxsi heyəti arasında həlak olan və yaralanan yoxdur. Hazırda bu istiqamətdə vəziyyət sabitdir, əməliyyat şəraiti bölmələrimizin nəzarəti altındadır.